Gəlilov İlqar İbamxəlloğlu. Qax rayonundan gəlmişəm. İkinci qrup Qarabağ müharibəsi əliyəm. Prezidentə qarşıyam. Avqustun 30-u saat 3-də mənim məhkəməm oldu Qax rayonunda. Mən işıq idarəsini məhkəməyə vermişəm. 314.2 ilə statya açıblar işıq idarəsinin vəzifəli şəxslərinə. Onların səhlənkarlığına mənim evim yanıbdır. İşıq idarəsinin vəkili Sadıqov Qardaşxan adlı bir vəkil Qarabağ əllərini məhkəmə zalında bir təhqir elədi və şəhid ailələrini təhqir elədi. O işlətdi ki, Qarabağ əlləri və şəhid ailələri şərəfsizdir. Və ona görə də bugün mən gəlmişəm Bakı şəhərinə, gəlmişəm Bakı şəhərində vəkillər kollegiyası rəhbərli ilə görüşdüm və bildirdim ki, heç vaxt Qarabağ əlləri, heç vaxt şərəfsiz deyil. Azərbaycan Qarabağ müharibəsi əlləri qeyrətli əllərdir. Onlar Azərbaycanın bütövlüyündə vuruşublar. Çox təəssüf olsun ki, İşıq idarəsinin vəkili Qardaşxan adlı bir vəkil Qarabağ əllərini təhqir elədi. Çox təəssüf olsun ki, Qaxın sülyası Atabəy Kiçibəyov bunu protokola salmadı. Bunlar ikisi əlbirdilər. Bu vəkillər əlbirdilər. Küllü miqdarda rüşvət alıbdır bundan. Mən çox təəssüflənirəm. Çox təəssüflənirəm ki, maaşçıdan xəbərlərə görə Azərbaycanda təqribən 30 minə yaxın erməni yaşayır. Bəlkə də bu Qardaşxan, bu erməni qanunan ermənilərdən biridir ki, Qarabağ müharibəsi əllərini belə bir təhqirici sözlə işlədir. Yəni biz Qarabağ müharibəsi əlləri, Qarabağ müharibəsi qaziləri, şəhid ailələri şərəfsiz deyilik. Biz şərəfli oğlanlarıq bu Azərbaycanın bütövlüyündə canımızı qoymuşuq. Çox təəssüf olsun ki, belə bir vəkillər yenə də kollegiyada işləyirlər, bu kollegiyada. Mən xahiş edirəm ki, kollegiyanın sədrindən ki, gəlmişəm ki, bu vəkilin bu kollegiyasından vəkillik statusu əlinə alınsın deyə. Bəs bu məhkəmə prosesi zamanı vəkil, hakim bunu qeydə aldı mı? Çox təəssüf olsun ki, vəkil protokola salmadı, vəkil heç ağzı, sudiyə heç ağzı açıb danışmadı. Çox sağ olsun ki, ittihamçı prokuror yumruğu çaxdı, acıqlandı ki, bəsdir, Qarabağ müharibəsi əllərini, şəhid əllərini təhqir elmədi. Çox təəssüf olsun. Və çevirlənib sudiyə dedi ki, Azərbaycanda müharibə mi olubdur? Vəkil deyir sudiyə ki, Azərbaycanda müharibə mi olub ki, bunlar harada vuruşdular dedi. Mən çox təəssüf edirəm bu sözə görə. Çox təəssüf edirəm mən. Bəs rəhbərliklərdən siz nə gözləyirsiniz? Mən rəhbərlikdən gözləyirəm. Aydın müəllimlə görüşdüm. Sədrin birinci müavinlə. Özü də şoka düşdü. Şoka düşdü ki, Qarabağ müharibəsi əllərinə şərəfsiz sözü işlədən bir vəkil kollegiyanın üzvü ola bilməz. Mən buna ciddi yanaşacağam və bunu iclasa qoyub, kollegiya iclasına qoyub, bunu vəkillik statusunu əlinə alacağıq. Bəs bildirdiniz ki, Qarabağ veteranları, yəni Qax rayonunda döyüşən Qarabağ veteranları, Qax rayonunda olan Qarabağ veteranları bu məsələyə, o məhkəmə zamanı öz fikirlərini bildirdilər? Bəli, çox sərt bildirdilər. Özləri Bakıya gəlmək istəyirlər, mən hələ ki qoymadım. Allah qoysa, inşallah mən söz verirəm ki, nə qədər bizim canımızda can var, bizə imkan verməyəcək ki, Qardaşxan adlı bir erməni qanı olan vəkillər kollegiyasının üzvü olsun. Bunları Azərbaycan Respublikasının canından keçən Qarabağ müharibəsi əllərini, şəhid ailələrini bu adam təhqir elədi. Mənim indi... Deməli, indi bir şey soruşum. Bu iş nə yerdədir hal-hazırda? Bu prokuror çıxış edir, vəkil çıxışda hazırlaşması vaxt edib, Qarabağın 15-də, sentyabr 15-də orada vəkil çıxış edəcək, sonra zərəsikən çıxış edəcək, təqsimdən şəxsədə son söz verəcək, məhkəmə yekun qərarı elan edəcək. Həmən günü? Həmən günü. Bu yanır da, deyir ki, bu dəqiqə pulu versinlər mənə. Bunlar da pulu vermirlər, bunu 61 min var. Biz öldürmürük günü, həmsə edəcək Bəs nə qədər verirlər? İndi o məhkəmə müşavirə həll edirdi, onun için məhkəmə seriz, onu deyəm olmaz qardaş. Hə, başa düşdüm, aydındır müəllim. Müşavirə seriz, mən deyəsə, mən işə baxadım mələm, Allah üçün, sabah tamam. Düzdür, oldu müəllim. Təşəkkür edirəm müəllim, sağ olun. Oldu, nə sözü qulluğunda soruşun mənə qardaş. Oldu müəllim, canınız. İnandırın ki, Allah da bizi yaradan Allahdan anası yoxdur ki. Tamam gəlib böyükdən şantaj sözlətlər danışır orada. Heç sonra elə olan deyir ki, o əlilərini bana şey danışır. Aydın. Bu müqəssadir zərəbikərin müdaxil edir. Bunun borcudur. Bunlardan qanarar alıb gəlib çıxır, orada təqdimdə çıxış edir. Hər cür çıxış edə bilər. İlqar çıxırır oradan buna dəqiqə başı sözə. Sən könüm çobanısın. Bəs bir şey deyim sizə, həmən bu Sadıqov Qardaşxan Dadaşoğlu, bu həm də Azərşığın hüquqşünasıdır da, mən işləyəm. Onlar dedik ki, onunla müqavirət bağlasınlar, amma bu rəsmi şəkildə vəkillər kollegiyası özü verir. Bilirəm, onu gördüm, biz orada dedilər bizə. Müqavirət bağlayıb, hər bir şirkətin ixtiyarı var ki, onun vəkil kimi bizə xidmət edər.
ixtiyarı var da, pulu verirəm, gəl çıxış edər. Mən hüququmu müdafiə edərəm. Hə, aydın. Bəli. Bəli. Onun vəzifəsi də vəkil də bu. Amma rəsmi şeydə kollegiyanın üzvüdür. Mənə pensiyasını o dedi. Oldu müəllim, təşəkkürlər. Sağ olun. Ona inan. Tamam, taxta şantaj bir adam. Mən onu bu qısa müddətdə tanıdım. İndi o şantajı bilmirəm, mən əsas əlimizdə bizim zad var, bu məhkəmə ekspertizanın qərarıdır, ondan sonra Fövqəladə Hallar Nazirinin qərarıdır. Eləmişəm, elə gələ bunu xeyrinə yazdım. Hə, düzdür, xeyrinədir, bəli. Bəli, bəli, xeyrinədir, əsas götürdü ki, bu bərədə düşmür, bunu evi elə uyuşuyurlar, transformatorun, nədir bu? Təhlükəsindən yanıb, təhlükəsindən yanıb, bizə də qiymət verəcəyik. Bu əslində, o sahədə haqlıdır. Bəli. Amma qaraldı ki, vəkil o əlillərini vayrə söylər deməli. Eşit inanma. Aydındır. Oldu, təşəkkür edirəm müəllim, sağ olun. Sağ olun, sağ olun. Kəsin onu yalan deyəni düz ana başı. Hal-hazırda biz köməkçi prokurordu. İttihamçı prokuror. İttihamçı prokurora zəng edirik. Qurbət müəllimdir. Bəli. Qurbət müəllim, sizi Kanal 13 internet televiziyasından jurnalist Teymur Kərim müraciət edir. Bu, bizə bir şikayət daxil olub, vətəndaş Cəllov İlqar, Qax rayonundan bu evi yanan, Qarabağ 50. Mən məşğulam, vaxtım yox istəyirəm danışmağa. Hı-hı, oldu müəllim. Danış. Salam əleyküm. Xanım, bu İlqar müəllimin deməli məsələsinə görə sizin müraciət edirik. Bu məhkəmənin gedişi zamanı vəkil İlqar bəy hansı təhqiramı sözlər deyibdi? Deyir ki, Şərəf əvvəl dedi ki, üstünə cümdü, yığıldıra haraya polislər, memorda işləyən vəzifəli şəxslərdə pagonu var bir sözlə. Dedi ki, o tür yerinə ay alçaq, ay şərəf, ay şərəfsiz. Sən bir müharibə olub sizin üstü, müharibə olub ki, bu dinən Qarabağ əldiyən, Qarabağ əldən hamısı şərəfsiz dedi. Mən də qayıtdım, onu mən də çobuk edindim, sən dedim, geri şeyləyən dedim, bu cür oğlanlar sizi qoyub, utanmıyorsunuzdur bu söz işlətmağa. Onda südiyanın heç səsi çıxmadı, yuqarıda cənab südiyayla, südiyə bizə açıqlandı, dedi, səsinizi kəsin, dedim, nə səsi kəsin, yuqarıda dedi, cənab südiyədir, siz görmüşsünüz, dedi, bu mən təhqiq, dokunaqla oynan işim yoxdur, dedi, söz olar. Bu protokola qeyd olunmadı da, yəni bu vəkilin dediyi. Yəqin ki, qeyd olunmasa da o ərin adamıdır, təbii haldır. O südiyə onun tərəfini elə saxlayır ki, elə bil ki, o nə deyilsə südiyə oynandırıb oturur. Elə bil ki, oranın böyüyü vəkildir. Üstünə cümdü, inanarsınız, İlqarın üstünə cümdü. İlqardan qat-qat canlı, gürsəhli kişidir. İlqarın üstünə cümdü, onu saxladılar orada. Gəlib biz orada polislər dedik, orada işləyən şəxslər dedik ki, İlqar lazım deyil, onlara bir tek istəyirək ki, sən ona müqavimət göstərəsən, nəsə tərzəndə olar, iş eləsin. Hər vaxtınız xeyir. Deməli, sizlə danışan Kanal 13 internet televiziyasından Teymur Kərimdir, jurnalist. Mənim bu qaxdan bizə bir vətəndaş şikayət edib, iddia edir ki, onun evi sizin idarənin, daha doğrusu stansiyanın ucbatından yanıbdır, qax elektrik stansiyasının. Və onun əlində qərarlar var, məhkəmə ekspertiza, Fövqəladə Hallar Nazirinin... Vallahi inana var qədər məhkəmədir, prokuratorda iş gedir, canlı çalışmalıdır. Yəni, biləsiniz. Hə, onu bilirəm. O məsələ biz aydındır. 15-i axırıncı məhkəm olacaq. Elə bir iş. Biz hakimlə də danışmışıq. Prosto sizin fikrinizi öyrənmək istəyirdik ki, sizin fikriniz nədir bundan bağlı? O kompensasiyanın ödənilməsi ilə bağlı. Belə, yəni, bu... Baş idarə deyəcək. Bu qərarı baş idarə verəcək. Hə, yəni Bakıda baş idarə verəcək. Bəli, bəli, baş idarə verəcək o qərarı. Məhkəmə gedir, məhkəməsi onların... Məlim, deməli bir dənə məsələ var, bununla da fikrinizi bildirmək istəyirik. Deməli, burada şəkillər var, bizə təqdim olunmuş şəkillər var. Orada bu iki qurğular ki var, yəni transformator deyilir. Bunların hamısına məhkəmə ekspertinin rəyi var, baxılıbdır, proses gedirsiniz. Oradan öyrənə bilərsən məhkəmədən, mən ona nə açıq verim, mən o qax şəbəkəsi düzdür, mən qəbilədə otururam, o region olaraq mən onu bilirəm. Yox, başqa bir şey soruşacaqdım sizdən, başqa bir məsələ ilə bağlı. Deməli, oradakı o transformatorların köhnə olması, yəni sənədlə təzə olması iddia olunur, buna münasibətiniz nədir? Onların ekspert tərəfindən hamısı yazılır, məhkəmədə onların hamısı aydınlaşacaq.
Bəs oradakı o təzə göstərilib, köhnə transformatorlar, ora ayrılan və s. Bir şey yoxdur, mən indi sizə telefonda intervyu verim, nə deyim? Yox, biz... Mən burada da SKK-dan, mən də sizə açıqlama verdim ki, hamısı məhkəmədən sonra aydın olacaq. Məlumat almaq istəyirik də, sadəcə bizim də hüququmuz var ki. Mən məlumat verdim, də dedim ki, bu dərəcədir. Hə, oldu məlum, təşəkkür edirik, sağ olun, sağ olun, sağ olun. Arazıda biz təqsirləndən şəxslərdən birinə əlaqə yaratmağa çalışırıq. Adı Elşad. Elşad adı şəxsən. Bəli. Hər vaxtınız xeyir, Elşad müəllim. Hər vaxtınız xeyir. Sizinlə danışan Kanal 13 internet televiziyasından jurnalist Teymur Kərimovdur. Buyurun. Deməli müəllim, bu Cəllov İlqar var. Sizdən şikayət edibdir. Bu elektrik stansiyasının ucbatından onun evi yanıbdır. Belə bir iddia var. Və siz də təqsirləndirilən şəxslərdən birisiniz. Bunun haqqında nə deyə bilərsiniz? Burada bu təqsirləndirilən deyən belədir ki, burada bizim heç bir günahımız yoxdur. Bu gəlibcər, bura kabilləşmiş, normal olan yerdir. Evlər özün daxilindən yanıbdır. Buradan da meyillər ki, yox, işıqdan düşür. Nə oldu işıqdan düşür? Burada 120 ev var. Niyə 120 ev yanmadı? Məhz onun evi yandı. Orada onların idarə təşkilat var, onların heç bir şeyin yanmadı, bəs İlqarın evi yandı. İlqarın girişində sayğacı var, normalini durur. İlqarın evində gedən kafelər normalini durur, tək İlqarın evi yandı. Şəhər və Böhtanlarının. Bunu ayrı, mən söz deyə bilmərəm. Bəs bir məsələ var ortada. Deməli, bu məhkəmə ekspertizası və Fövqəladə Hallar Nazirinin ekspertiza qrupu, bir də prokurorluğun ekspertizası vətəndaşın xeyrinə qərar çıxardıqdır. Buna münasibətiniz nə idi? Qərar çıxardıqdır, bunlar gəldilər, yəni ki, bunlardan ölçən heç bir ola bilərdi. Burada ifrat gəlmir. İfrat gəlmir, ölçən heç bir cihaz yoxdur. Bunlar gəlib haradan çıxardılar bu ifrat gəlginliyi, bu mənə qaranlıqdır. İzahatlarımızda da, prokuror izahat görəndə də bunu demişik ki, burada ifrat gəlginlik var idisə, məhz, niyə bir nəfərin evi yanır, hamısı yanmır. İfrat gəlginlik bir evi görülən şeydir, orada olur da onların qadınların da erməlidir. Mənə sayğacılam, heç olur, yarısı yanmalıydı. Sayğacım normalini durur, hər şey ifrat gəlginlik bu ne demək ki, həddən azı yüksək gəlginlik verilir sayğac. Hamısı kömürləşib durmalıydı. Heç bir dənə sayğac yanmayıb, heç bir dənə şunu öyrənilmişdi. Burada gətirib onlar verilməli ifrat gəlir. Bursa İlqar özü pis sifətlə sevir, gələn ondan qorxur, gəlib yanıb onu gedirlər. Budur burada məqsəd. Başka heç bir məqsəd yoxdur. Bəs müəllim, qoruyucular olur bu transformatorda. Onu sizə vermişlər, bu qoruyucular var idi mi? Şimdi, qoruyucular burada bütün bizdə yox, Azərbaycan regionu bəlkə də 80% şəhəri qatmayaq, 80%-ində həmin vəziyyət. Mənə kim bölüm standart qorucu, mən onu salmamışam. Yoxdur, mən milləti qaranlıqdan qoymadım. Bizdə alüminium naqil salınır. Alüminium naqil, bəli, şəkillərdən də görsənir o. Bəli, alüminium naqil, bəli, gəlsəsiz, mənə yoxa, şəkil, zəqatala, balaca, kür dəmirini, yəni ki, hamısında bundan istifadır. Mənə verirsin ki, mən də onu aparmağa daha da da, tam onu çıxart, onu yerdə salacaq. Bəs, müəllim, biz belə bir araşdırma apardıq ki, bu, deməli şeylə, Qəbələdə elektrik stansiyasının müdürlə danışdıq. O dedi ki, bütün ləvazimatlarla biz oranı təmin eləmişik, bütün qoruyucular, hamısı öz yerində, öz qaydasında vermişik. Yəni, siz tərəfindən o, yəni, məsuliyyətsizlik yoxluqdur. Məndə verirlərsə, məndə nədə olmalıdır, malumatıya verirlərsə, məndə olmalıdır. Hazan deyirlər ki, mən götürürüm, bəlkə satdım, onda belə... Qoruyucu gündə yağır, hər indirində yağışda, küləşdə qoruyucu yanaşır. Düzdür, düzdür. Bəs orası elədir, mənim, düz deyirsiniz. Amma bir məsələ var ortada ki, bu vəsait ayrılır da, özünüz də bilirsiniz ki, bunun üçün vəsait ayrılır. O vəsaitlər çox güman ki, mən belə başa düşürəm ki, verilməyibsə, amma deyilirsə, verilibdir. Transformatorlarda təzə göstərilib sənətlə. O vəsaitlər hara gedir, bəs? Mənim, mənə vəsait verin, mənə bir öndərdən də qoruyucu göndərdir, yarabinik göndərdir. Mən pul, vəsait, görən idarə deyil. Mənə nə görsən, malumatıya göndərdilər, oradan gəlir, mən bir götürüm, ondan istifadə edirəm. Mən yarabinik filan gəlir, üç dənə qorucunu saldım, filan yarabiniki dəyişdim. Sizə təhsisatı da? Bəli, mənə göndərirlər, mənə göndərirlər, üç dənə rubinik, mən də üç dənə, mən də 600 rubinik, üç dənə göndərdim, üç dənə də hara pis, ən pis vəziyyət olan yeri aparırım, onu salırım. Və yaxud qorucu varsa, üç dənə qorucunu aparıb, onu salıram. Bəs siz hal-hazırda həmən təhsilat dairəsində yenə işləyirsinizmi, yoxsa?
Gənclər Diyarından elektrik şəbəkəsində işləyirəm, bəli. Hal-hazırda da işləyirsiniz. Şəbəkəsi, bəli, işləyirəm. Bəs bir məsələ də var ortada, o siz orada iştirak eləmişsiniz, yəni sizin məhkəmədə təbii ki, qarşı tərəf və siz. Orada vəkil bu Qarabağ qazilərini təhqir edib, buna münasibətiniz nə idi? Heç kəsdə bunun qabağında cavab verən yox. Prokuror deyir, 100 min almışsan, bana prokuror deyir, 50 min almışsan. Şar, böhtan, nə heç kəs onu təhqir, ölü təhqir edib başlamaya qədər. Onun ağzından yaxşı çıxmır ki. Təşəkkür edeyim mənim, sağ olun. Sağ olun. Sağ olun.